Borç vermək mənə düşmür deyimi doğrudur mu? Mənə borç verməyə düşmür, çünki borç verdikcə dalı gedir. Borç vermək mənə düşmür deyimi mənə gəlir ki, borç vermək istəməyən adamın uydurmasıdır. Məşhurlardan kimin kimə borcu var? Belə adam dəqiq yadına sala bilmir, borcum var, onu etməliyəm. Əgər borcu alıbsa bu insan, onu verməlidir. Xanımlar, bədxərclik etmədən şam ağacını necə bəziyə bilər? Bax, onu yol qadan asırsan, özünün əl işi olur da bu insan. Necə gözəldir. Borclu borclunun sağlığını istərmi? Sən baxam, çox xahişəm, verilişdən sonra bir 50 manat borca verərsin. Baxın ki, yeni ilə borclu girməyəsiniz. Verilişin sponsoru Doktor Davud Tibb Mərkəzi. Verilişin sponsoru Nərgiz Klinikası. Salam mənim əzizlərim, xoş gördük sizi. Növbəti yeni il buraxılışımızda xanımlar saatindəyik. Hər zamanki tək gözəl mövzumuz və biri-birinə maraqlı qonaqlarımız var. Bugünkü mövzumuz, yəni belə bayram əhval ruhiyyəsində çətinlik çəkirəm, həqiqətən çətinlik çəkirəm, onu bayram əhval ruhiyyəsində edəcəyəm amma, edəcəyəm təbii ki, çünki biz bugün borcdan danışırıq, mənim əzlərim, borcdan danışacaq. Mənim özümə çox maraqlıdır, borc görəsən, borc almaq, yaxud borc vermək. Hər zaman özümüz öz aramızda söhbət edərkən deyirik ki, kiməsə düşür, kiməsə düşmür. Yəni, bunun düşər-düşməməzliyi olur və qonaqlarımızdan soruşacağım əslində. Görüm, onlara bu düşür, yoxsa düşmür. Borc almaq mı düşür, borc vermək mi düşür, yaxud əksinə, özüm də dolaşdım. Amma elə biləm ki, aydınlıq gələcək bugün, çünki çox maraqlı qonaqlarımız var. İcazə verin, onları sizə təqdim edeyim. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcı aktrisası, Respublikamızın əməkdar artisti Sənubər İskəndərli. Xoş gəlmişsiniz Sənubər xanım. Təşəkkür edirəm, çox sağ olun. Həmişə siz gələsiniz. Sağ olun. Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrının aparıcı aktyoru Ramil Əliyev. Xoş gəlmişsiniz, Ramil. Çox sağ olun. Azərstar 2004-ün laureatı, 3 uşaq anası Aydın Şükürova. Çox sağ olun, təşəkkür. Üç uşaq deyəndə birdən mənim kimi şoka girirsiniz. Yox. Mənim də dörd deyəndə birdən belə qalın, yadma düşür ki, hə, dörd, artıq dörd. Yox, şoka girmirəm mən. Artıq alışmışam və sevinirəm də, fəxr eləyirəm də bundan. Maşallah, maşallah. Gözü dolusu görəsən, balalarını xeyrin görəsən. Amin. Elə Ramil, siz də üç uşaq atasısınız, yeri gəlmək. Ay, yox, bir dənədir, valla. Bir dənədir. Zarafat eləyirsiniz. Mənə yemiş deyiblər, mən? Yox, yox. Zarafat eləyiblər. Onda gəlir, davamı gəlir gözdə. Fərqi yoxdur. Allah o bir dənə balanızı sizin üçün min eləsin, Ramil. Həqiqətən, uşaqlar bizim gələcəyimizdir. Onlar bizim, necə deyim, Allah onlara can sağlığı versin, onların bəxtlərini gözəl eləsin. Biz də baxaq, sevinək, fəxr elə, yox? Sənubər xanım. Həqiqətən də bu ayrı verilişi mövzusudur. Və bugünkü əl işi güşəmizdə bizim gözəl Günay xanımımız qonağımızdır. Günay, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, gələyə narahat. Həmişə siz gələsiniz. Və bu yeni il qabağı maraqlı suvenirlər burada. Sizin əl işləriniz olan suvenirlər var, sizin əl işləriniz olmayan, sizdən öncəki xanımların əl işlərini mən görürəm burada. Amma əsas odur ki, əhval-ruhiyyə yeni il əhval-ruhiyyəsidir və yeni il atributları hazırlamaqdır məqsəd. Hətta siz dediniz ki, ev şəraitində xanımlara izah edəcəksiniz və maksimum göstərməyə çalışacaqsınız ki, ev şəraitində nə cür belə aksesuar hazırlamaq olar. Nə lazımdır bundan ötürü bizə, Günay? Elnarə xanım, bundan başlayaq, burada mən istifadə etmişəm kibrit çöplərindən. Yəni, bunlardan da evdə xanımlar özləri istifadə edə bilər. Yəni, çətinlik çəkənlər haradasa bir karobka, yəni belə bir şeylərdən, yəni istifadə kəsib, əvvəl kertorunu kəsirik. Sonra üzərinə kibrit çöpləsini yapışdırmaqla, yəni özləri evdə ev şəraitində qura bilərlər bir şey. Ya da əgər evdə hansısa bir lampıçıqa deyirlər də, yəni buna... Lampa.
aha lampa, yəni istifadəsi artıq bitib. Biz bunu atmırıq, bunları yığırıq, yeni ilə saxlayırıq və bunları yeni ildə övladlarımızla evdə, yəni rəngbərənglik olsun, yəni köməklik olsun deyənə biz bunlardan istifadə edirik. Yəni iqruşka kimi də yolkadan atmaq üçün. Nə iqruşka hazırlayırıq. Oyuncaq kimi. Bəli, oyuncaq kimi yeni hazırlayırıq. Yeni il oyuncağı hazırlayırıq. Yeni il oyuncağı, bəli. Əla, əla, heç mənim ağlıma gəlməmişdir. Siz deyirsiniz, məndə də beynimdə lampıçkalar yanır böyle. Bizə aid deyilirlər, bizdə o lampağı qoyarlar evdə. Yeni ilə qalsın, bir il. Məndə nəinki lampa, məndə evdə bu dəqiqə salamat heç nə yoxdur. Mümkün deyil, eynən bizdə də elədir. Gözləyirəm, dağıtsınlar. Ondan sonra başdan biri yığacam. Enər xanım, bunun üçün bizə təbii ki, lampıçka lazımdır və kley puva adlanan bir kley var. Şişə yapışdırmaq üçün, elə mi? Zər yapışdırmaq, yəni ki, ümumiyyət hər bir şeyə gedir, hər bir şeydə istifadə eləmək olar bu kleylərdən. Yapışqanlardan. Dəftər ləvazimatları da yerlərində satılır hətta. Yəni, almaq olar, yəni tapmaq çətin deyil. Və zər. Zər tapmayanlardakı adicə tort zərlərindən istifadə edə bilərlər. Yəni, həm zərif olur onlar, daha gözəl olur, daha qəşək görsənir aksesuarlarda istifadə etmək üçün. Yəni, bunlardan istifadə edəcək, gedişatda mən sizə məlumat verirəm. Lap yaxşı, mən elə iş gedə-gedə sizə yaxınlaşacağam, arada suallarım olacaq, nəyi necə etdiniz, ətrafda izah eləyərsiniz bizə zəhmət olmasa. Tamaşaçılarımıza isə demək istəyirəm ki, artıq yeni ili qarşılamışıq və yeni ildə, məsələn, evlərinizdə bu cür, bax, belə gözəl aksesuarlar hazırlamaq istəyirsinizsə, elə yetər ki, bizim verilişimizin tamaşaçısı olun. Ən azından burada əl işi güşəmizdə çox istedadlı xanımlar, bax bu da var, bu günayın əl işidir. Nəsə mənə deyir ki, bu mənim adımın baş əlfidir. Bu da içindəki bunun duzdur, alicə bildiyimiz duzdur, duzdan istifadə edir, yəni qar effekti vermək üçün. Və qozaların üstündə də həm zər, həm duz istifadə etmişik. Kleya, yəni mən göstərəcəm onu necə hazırlayıram. Yəni xanımlar daha rahat evdə istifadə edə biləcəklər. Həqiqətən də gözəl çıxış yoludur. Mən heç həmişə paxıllıq edirəm, belə əl işi olan insanım. Mən də səlbət paxıllıq edirəm. Bir də köhnə paltarları o tamam bir kökündən dəyişirlər ha. Yəni ki, ona da paxıllıq edirəm belə işlərə də. Belə ayrıca bir bacarıq olmalıdır, ondan ötürü həqiqətən bu xüsusi istedaddır, bəli, həvəs olmalıdır, səbir olmalıdır, istək olmalıdır. Amma belə işlə məşğul olanların səbri çox olur. Hə, düzdür. Düzdür. Həm əsəbləri sakit edir, insanı depresiyadan çıxarda bilər, gözəl şeydir. Bəli, bəli. Mən onları bacarıram amma, deyim sənə, sadəcə vaxt yoxdur eləməyə. Bir də bir siz eləyəcəm, iki dəqiqədən sonra onların hamısı qırılacaq. Ona görə də yoxsa belə... Siz biraz gözləyin uşaqları böyüsün. Yoxsa belə bacarıq var məndə, nəsə biraz. Amma eləmirəm, çünki qırılacaq. Heç vaxt bir istiqamətdə istedadlı olmur. Yəni, illərin təcrübəsi göstərir ki, həqiqətən, insan özünü başqa incəsənətin digər qollarında da sınırında görsün, ay, nəsə gözəl bir şey ortalığa çıxdı, onu da bir xüsusi gözəlliklə yerinə getiririk. Çünki həqiqətən biz bunu duyan adamlarıq, yəni o həssaslıq var bizdə. Və bax, bu şam ağacıdır əslində, amma yastıqlar. Çox gözəldir. Bu da əl işi deyir gəlmişkən, bizim, yenə edirəm də, bu əl işi güşəmizdə biri-birindən maraqlı və biri-birindən istedadlı xanımlar iştirak edirlər. Bax, bu yastıqların müəllifi İnstagramda kreativ yastıqlar yazsanız, orada tapa bilərsiniz. İnandırım sənə, Aygün, biri-birindən gözəl yastıqlar var, orada çox kreativ gözəl yastıqlar var. Bax, elə o xanımın da əl işi var burada, indi Günay xanımın da bugün əl işlərini görəcəksiniz, həm də ətraflı bizə izah edəcək, nəyi necə etmək lazımdır. Samir, elə bilməyə yadımdan çıxartmışam səni, xoş gəlmişsən. Çox sağ olun, sağ olun. Həmişə sən gələsən. Sağ olun, çox sağ olun. Laf yaxşı, bugün bizə bu ilin 2017-nin dəbi ilə nə yaradacaqsan? Adı nədir bu vizajın? Adı nədir deyəndə, əslində xanımlar həmişə üstünlük verirlər sadə makyaja. İndi bu xanıma da Günət xanım da sadə bir makyaj istəyir. Onun təklifini irəli istəyirək. Onun sözünü yerə salmırsınız. Yerə salmıram, sadə bir makyaj. Və onun zövqü budur, yəni onun bəyəndiyi budur, sadə bir makyaj. Ona görə də sadə gündəlik. Əslində necə eləməliyik, əgər müştəri necə istəyirsə, biz də ona uyğun etməliyik. Təbii. Amma 2017-də ümumiyyətlə nəinki saç düzümləri, həmçinin vizajlarda çox təbii. Yəni özümüz də artıq təbii ilə doğru təzdən özümüzə qayıdış baş verir. Ay gün. Kəndimizə qayıdırıq o tərəflərə. Haradan gəlmişik, onu da qayıdırıq. Məncə, vaxtında düşünülmüş bir qərardır. Çünki qadınların heç vaxtı əyləci olmur. Həqiqətən, doğrudan.
Mən sizinlə çox razıyam Sənubar xanım. Dəqiq. Mən əlbəttə də kənardan deməsələr ki, ay bunu eləmə, ay qız bəsdir, məsələn, bəyənirəmsə geyinirəm məsələn. Xoşuma gəlirsə saçımı o cür düzəldirəm məsələn. Yəni məndən danışmayaq, sizdən danışaq biraz. Yaxşı selirik özümüzü. Şaxta olan uşaqlar. Superdir. Amma bugün belə maraqlı bir mövzu qoymuşuq Sənubar xanım. Borc almaq yaxud vermək kimə düşür, kimə düşmür? Yəni var da belə bir deyim. Adam var ki, borc vermək ona düşmür. Adam var ki, borc almaq ona düşmür. Və yaxud da ki, əksinə düşür. Borc vermək mənə düşmür deyimi. Mənə elə gəlir ki, borc vermək istəməyən adamın uydurmasıdır. Mənə elə gəlir. Amma borc almaq təbii ki, bu vicdan məsələsidir. Çünki bugün bilirik ki, kim borc verəndə kiməsə, deyir ki, gedək notariusa, bunu notariusdan qeyd eləyək ki, bax, mən sənə filan qədər verdim, sən məndən aldın. Təbii ki, onun quru sözünə inanır ki, filan günü qaytaracam, ya filan zamanda qaytaracam. Yenə də bu borca, vicdana dirənən bir məsələdir. İndi vicdanı olan vaxtında qaytarıb, vicdanı olmayan ki, süründürüb. Amma sizin sözünüzə qüvvət, mənə elə gəlir ki, bu çox-çox keçmişdə qaldı, yəni o cür insanlar ki, hansı ki, sözünün ağası idi, həqiqətən də dediyi vaxta da gətirir, borcunu qaytarırdı. İndi dövrümüzün, yəni, aktuallığı budur, zamanə elə gətirib çıxardıb ki, yəni artıq hər şeyi biz sənədləşdiririk. Nəfs çoxalıb. Nəfs çoxalıb deyə. Dəyişən insanlardır. Məncə zamanı həmin zamanı. Və mən də deyirəm ki, nəfs çoxalıb, yaxşı yaşamağa həvəs də yox. Belə onun uğrunda müharibə gedir bu dəqiqə. Maşınların bahalısı uğrunda müharibə gedir. Hər şeyin olsun, gözəl şeydir. Bütün insanlar firavan yaşasın, amin Allaha. Amma bunu dərdə çevirənlər var. Yəni, borca girib də, telefon alıb, cibdə gəzdirib, kiməsə o bahalı telefonu göstərmək, kiməsə acıq vermək, borca girib də nə bilim, nələrsə almaq. Yəni ki, bu biraz ağrıdacıdır mənim aləmimdə. Mən sizə açıq deyəcəm, yəni açıq etiraf edəcəm. Mənə belə şeylər çatmır. Heç vaxta çatmayıb, çatmayacaq da. Yəni, həqiqətən də sözün əsl mənasında, sözün ən yaxşı, ən gözəl niyyətimlə mən bunu deyirəm. Həqiqətən də bu dünya malıdır, dünyada qalacaq. Nəfs də. Kimin nəfsi çoxdur, kimin nəfsi. O boyda şişirtmək, abartmaq. Sən baxın, düzgün vurğuluyor. Çox dəqiq. Gedir krizisdə telefon alır, nə var, nə var ki, adı olsun. Amma kontrolü yoxdur. Ondan başqa. Sonra o krizisi də ödəyə bilmir. Ödəyə bilmir. Dəhşətdir də orada. 3 il olar da, 4 il hətta artıq. 4-cü ilə keçib ki, mən eyni telefon işlədirəm. Və 4 il bundan qabaq alanda, yəni söhbət telefondan düşdüsə, yəni məcbur misal çəkirəm, bəli. O vaxtı alandan sonra da onun 4 dənəsi təzəsi çıxıb da, təzə versiyaları çıxıb. Yəni, məndə o işləyirdi, yəni işləyirdi, ölməyib, yəni yaxşı vəziyyətdədir. Məndə elə bir həvəs də yoxdur, elə bir, necə deyim, istək də yoxdur. Çünki ehtiyac da duymuram, ey dəyişəm o telefonu. Bir də Sənubar xanım, belə bir şey də var ki, bəziləri deyir ki, o görüb, vaxtında görüb onu. Amma bəzilər də var ki, sonradan görürlər. Sonradan görən o insanlar... Bəzilər var ki, bu yaxınlarda görürlər. Bu yaxınlarda görürlər. Yaxşı. İndi sən görmüsən, gözəlim. Vaxtında görmüsən onları. Ona görə sənə o, necə deyim, dəhşətli bir şey gəlmir ki, bunun təzəsi çıxıbsa mütləq onu almalıyam. Yox, həm də həyat fəlsəfəsi var, həyata baxış var. Hər bir insanın özünün həyata baxışı, öz prioritetləri, kanunları var. Təbii ki, hamısı eyni deyil. İstər əvvəldə gördün, istər sonrada gördün. Sonrada görən var ki, heç xisləti dəyişmir. Elə necə var, anadan necə doğulub, elə də qalır. İnsan var ki, tamam dəyişir. Var da o adamlar, fərqli adamlar var. Təbii ki, dünya yaranından... Mən ən çox elə görmüşəm. O sonradan görənlər özlərini elə aparırlar ki, elə bil ki, bunun əvvəldən belə olub. Amma halbuki elə olmuyor, baxın. Rahat olma, hər şey nəzərət alın. Ən çox da bizim özdə sahədə var o. Bəli. İnandırım sənə, bütün sahələdə var. İnan ki, bizim sahədə o çox. Özlərini elə aparırlar ki, elə bil bunlar. Elə doğulandan bu maşınlarda gəziblər. Belə evlərdə yaşayıblar. Elədir. Yəni, əslində, hər bir yerin yaxşısı da var, pisi də var. Qoy, belə mən yekun verim bu məsələyə. Amma borcudan danışır qəsində, mənim əzlərim. Borc vermək, yaxud almaq, kimə düşür, kimə düşmür. Əsas etibarilə bu haqda danışacaq. Amma reklamlardan sonra mevzumuzu davam etdirəcəyik. Hal-hazırda isə reklamlar. Reklamlar bitdi,
mənim əzizlərim, ama verilişimiz devam edir ve hal-hazırda benim üzerimde gördüğünüz bak bu sancaq, yaxalıq sancaq, yani bu aksesuar ve kolumda var onun bir tayı, bir bənzəri, bu qolbağ. Elə həmən bu xanıma məxsusdur, onun əl işidir. Ötən verişlərimizdən birində onu mənə hədiyə elədi, sağ olsun. Bax, ikisi bir yerdə belə bir şey. Yəni mən də onu sevə-sevə taxıram. Açığı heç bugün xəbərim yox idi ki, məhz günaydı bizim görüşümüz bu. İnanın, həqiqətən, bir niyyətin ara məzun olur. Taxıb gəlmişəm, baxıram ki, qız özü gəlmiş. Həqiqətən, əllərinə sağlıq, çox gözəldir. Əl işlərin, maşallah, maşallah. Çox sağ ol, mən bir də yaxından yaxınlaşım sənə, görüm nə etdin, necə etdin, biraz da bizə məlumat ver. Yəni, adi lentlərdir bu. Aha, adi lentlərdir, hər yerdə, yəni xanımlar tapa bilərlər bunlardan. Rəng yəqin ki, zövqə görədir. Rəng təbii ki, zövqə görə müxtəlif rənglərdə. Yəni biz də bundan da tam bundan istifadə edirik. Yəni bunu bura belə edəcəyik. Yapışdıracaq. Aha, yapışdıracaq. Və hansı bir yeni ilə uyğun aksesuar mı, ya Merry Christmas yəni yazılarından istifadə edə bilərik. Belə bir şey. Yəni hə, və burdan lent, aha, lent olacaq. Yəni asacağıq yolkamızdan. Lap belə. Yaxşı, lap yaxşı. Bəyənirsin, əla, gözəl. Samirə, səndə vəziyyət necədir? Neynədin, necə elədin? Ton vermişəm, tonlaşdırmışam artıq. Qaşlarını düzəltmişəm. Artıq keçin gözlərdir. Qızımız gözəldir, indi biraz da sənin əl işindən sonra biraz da göyçək olacaq. Mənim əlim bəylisə gözəldir. Həqiqətən də hər dəfə özümə baxanda mənim üzümdə də bu dəqiqə Samirənin əl işi var. Yəni makyajım Samirəyə aiddir. Hər dəfə özümə baxanda əvvəlcə belə belə ürəyim pərvaz edirdim. Ay, nə qəşəng qızdı bu belə. Sonra yadıma düşür ki, sən makyaj eləmişsən. Sən eləməsəydin, belə gözəl olmazdım ama. Çox, o qədər. Və bugünkü mövzumuz tamaşaçılarımıza bir daha qeyd edim. Nəzərinizə çatdırım ki, borc haqqında danışırıq. Amma məqsədimiz təbii ki, əylənməkdir, zarafat etməkdir Amil. Və yəni, yeni il əhval-ruhəli bir verişdir də. Özün bilirsən. Borc. Ramil, borc verməklə və yaxud borc almaqla aran necədir? Elnar xanım sizə elə düz deyir, Ramil borc verməklə borc almaqla aran necədir? Bir yax, Sənibər xanım da düzgün vurguladı, nəfs və ondan ayrıcısı da odur ki, yəni insanın özündə, öz canında olmalıdır ki, əgər borcu alıbsa bu insan, onu verməlidir. Çətin məsələ. Məsuliyyəti olmalıdır ki, mən əgər bunu almışamsa deyir, ağızdakı söz sənindir, bayra çıxdı özgənin, ola bilər. Alırsan, hər birimizdə olub. Heç kim deyə bilməz ki, xeyr, mən kimdənsə borcu almamışam. Sadəcə bir-iki gün gecikdirə bilirsənsə, sən zəng deyə bilərsən ki, mən ola bilər gecikdirirəm də bir-iki gün, quzu kəsim, zəhmət olmasa. Bir-iki gün səbr elə qaytaracağım. İnsan da var ki, əlinlə verirsən, sonra gedirsən, xahiş edirsən, qurban olmuş, basma dönüm. Mən basma gəlib şəxsən, vallahi deyirəm, bir insan olub, mən ona görə, vallahi deyirəm, elə bir, sadəcə kiminsə yanında pis olmamaqdan ötürü mən pul vermişəm, öz pulum olmayıb. Bir sonra bu insan hələ də qaytarmıyıb mən o pulu. Yəni sadəcə mən gördüm ki, alınmır. Mən də buna pula görə daha dedim ki, o. Heç olmaz. Burası nə bilim... Həyatdır da, olur. Belə bir şey var da, hərdən mən bir bicdi eləyirəm. Amma başına gələn başbaqçı olur. Qoy bir bicdiyimi açım burada. Keçi belə daha səni baxalım. Öyrədin, öyrədin səni baxalım. Çox sevdiyim insan, çox sevdiyim insan məndən borc istəyəndə, mən deyirəm, yoxdur. Yəni ki, olan yerdən, ha. Yəni, həmişə pul yoxdur ki, çıxardım oradan borc verim. Yəni, imkan varsa deyirəm, yoxdur. Çünki, deyir, verməyib pis olasan, nəinki verəndən sonra mütləq. Çünki bilirəm də, sevdiyim adam da olsa, bilirəm, qaytarmaq söhbəti yoxdur. Amma mən neynirəm? Mən onu bicdi ilə, başqa bir adla, onu verirəm ona. Yəni ki, özü də hiss eləmədən onu götürür məndən. Yəni ki, qoya ki, mən onu pay verdim, amma borcada olmasın. Onda deyildi, o nətər yoldu, mən deyirsiniz bəs. O bayramlar yaxınlaşır, misal üçün, baxıram da, ad günü varsa tez ad günü, bayram varsa bayram, evladına bir hədiyəmi. Yəni, belə çıxıram vəziyyətdən ki, düşmən olmayayım. Çünki əziz adamları qazanmaq çətindir. İtirmək asandır. Amma vay o günə ki, əziz adam da insandan pis istifadə edir. Bax, o tərəfin görmək istəmirəm deyə. Elə yaxşılıqla həll edir. Bəs belə bir 100 ilin hörmətini
Bir gündə çünki dəfələrlə başıma gəlib Elnarə xanım, dəfələrlə. Ki, doğrudan əziz bildiyim, böyük hörmət etdiyim insan. Eləli pul deyirik ki, əl çirkidir, pula görə düşmən olmaq. Sadəcə adam biraz gözündən düşür ki, elə bil ki, özünü insan aldadılmış hesab eləyir. Elə bil ki, sənə kələk gəldi, aldı, qaçdı, getdi, sağ ol, buralarda o. Adamı biraz ofiste əsir eləyir. Onun dilerde aktöre həvəskar nömrəsi gəlmək istəyirəm. Onu görmək istəmirəm, aldanmağımı görmək istəmirəm. Razıyam, olur bəzən, həyatdır. Yəni, bəzən borc almaq, borc vermək kimi formalarda qarşımıza çıxır hansısa insanlar. Sevdiyimiz, bizə yaxın olan dostlarımız, yaxın hesab elədiyimiz. Kömək adı qoya bilərəm ki, məsəl üçün, hə, mən sənə yardım eləyirəm indi, kömək oluram, dəstək oluram. Amma borc vermirəm. Yəni, söhbət xırda məbləqdən gedir, ha. Yəni, elə bilməyəm, məbləqdən hədiyə verir. Başa düşdüm, başa düşdüm. Əslində, ad gününə hədiyə edilə biləcək bir məbləqdirsə, yəni, orta hesabla mən başa düşdüm söhbət. Təxminən hansı məbləqdən gedir. Bayramlardan danışdı Sənubər xanım. Belə bir deyim var, Aygün, ki, təzə ildə, yəni köhnə ildən təzə ilə keçəndə mütləq nə borcların varsa onları çalış, qaytar və heç kəsində borc götürmə. İnanırsan mı belə inanclara? Yox, əlbəttə ki, yox, inanmıram. İnanmırsan və götürürsən borc və borc da verirsən. Borca, nə borc götürürəm, nə də borc alıram, nə də ki, borc verirəm, bacı. İndiki zamanda heç vaxtı nə borc verərlər, nə də alarlar. Yaxşı söhbətdir. Bəli. Çox çətin şeydir. Gözəl şeydir. Yox, o fikrinə razı deyilim ona görə ki, olur da bir insan gəlir, birdən deyir ki, məsələn, evdə kimsə xəstədir, vəziyyəti çox pisdir. O başqa. Adam onda sıxılır, qalır, qeyri-mümkündür. Ona borc vermirsən axı, onu ucaq, necə deyirsən? Ona borc vermirsən. Ona mən borc vermərəm o adama. Borc vermirsən, Allah xatir verərəm. Yox, siz indi tamam ayrı bir söhbətdir düşsə. Onu verəndə istər-istəməsən, bilirsin necə, mən bu dəqiq deyəm, mən ona borc vermirəm. Amma daxilində tamam ayrı cürdə axı. Yox, xeyir. O deyir ki, mən bu pulu alıram sənə, qaytaracam. Halal xoşunda, yox. Qaytaracam. Sən də deyirsən ki, qaytarma, halal xoşunda, mən sənə anan xəstəni verdim məsələn. Birinin vəziyyəti, məsələn, haradasa pisi, gəlir, deyir ki, mənə borc ver 1000 manat. Mən sənə qaytaracam, sən demirsən, götür, apar, halal xoşunda. Valla, mənim başıma gəlib, 1000 manat yox, amma mənim başıma gəlib, məsələn, mənim çox yaxın bir adamım, rəfiqəm də sayılır, yəni də, həqiqətən, məndən borc istədi. Lazım idi ona, xəstəsi var idi. Biz hamımız, o özü də bilirdi, mən də bilirdim ki, yəni dar ayaqdadır da adam, yəni bugün sabahlıqdır. Amma o məndən borc istədi. Dedi ki, borc ver mənə 100 manat, 1000 manat yox, söhbət 100 manatdan gedirdi. Yəni mən də o pulu verdim, dedim mən borc vermirəm. Çünki mən bilirdim ki, o adam bugün sabah dünyasını dəyişəcək. Mən elə onu dedim, halal-halal xoşu da, mən dedim, heç sənə vermirəm. Mən o adamı... Halallıq çox önəmli. Halallıq. Biri var, o səssiz. Mən sənə onu demək istəyirəm, bax, razıyam. Evlərdə o zaman, premier, mən... Mən vermədim borcu. Premier gətirəm də, məsəl üçün, operasiyasıdır, kimsə, deyir ki, sıra üçün ver mənə borcu. Sən ona köməkli demirsən ki, hafizə, get, sağ ol, öpürəm sənə, görüşərik, sən lazım deyir mənə pul. Sən mən heç istəmirəm sənə. Olan yerdən verərsən, da operasiya məsələ Elə bir çeri-çeri söhbət gəlib çatmış, gəlib deyib ki, soru üçün, mənə dərman almaq lazımdır, vəziyyət bəs pisdir mənləmlə. Bu da çıxardı, buna bir 40 manat vermiş, yoxsa 30 manat. Sonra gəlir, üstündən bir saat keçib, görür ki, oturub kafedə yiyir içir. Belə vəziyyət dərmanıymış da o. Elə adamlar var ki, onlardan borc almaq. Yenə borc. Düşür, adama çıba. Mənim bacımın əli o barədə çox düşərirdi. O mənim başıma gəlir. Bir də görsən, yəni bacım hələ evdə olanda, indi ərdədir də. Borc alanda nə olur? Səhər-səhər anam durardı, ona deyərdik, bir 50 qəpik mənə borc ver. 1 manat. Axşamı anamın 50 manatı hazır idi. Haradan gəlirdi bilmirdik. Amma onu bilirmiş ki, dəqiq hazırdı. Yox, borc mənə deyil, onun 50 yüngüldür. Onun 100 qatı gəlirdi, çıxırdı. Valla, mənim hər səhər işdə qabağımı kəsən var idi. Bizim işçimiz. Qurban olum, 10 köpüyü də olsa verir. Deyirdim, ay qız, bərəkətimi sənə verirəm, qalacam belə. Həqiqətən deyirdi, sınalmışam.
Yani yəqin ki belə şeylər var. Yo, bax birisi bir dənə daha bir söz deyim. O əlin yüngüllükdən danışır. Borc demək deyib ki, yo, belə on köpəyəm. Niyyət önəmlidir də. Ha, əlin yüngüldür. Niyyət önəmlidir. Onu Sənəvər xanım ən gözəl niyyətindən verir. Ona görə onun xeyrin gör, bərəkətin gör. Əli yüngüllükdən deyirsiz, mənim də qardaşım Sənəvər xanım. Təsəvvürə gətirin, qonşumuzda semiçka satan bir xanım var idi. Hər gün səhər-səhər özü ona pul verirdi. Deyirdi ki, nə olar, sən 10 qəpiklik gəl məndən semiçka al da, tum al. Təsəvvürə gətirin, Allah and olsun, and içirəm ki, o qadın, deyim sizə ki, bütün qəsəbənin hamısı gəlirdi, ondan alırdı tumu. Yəni ki, bu yekə oğlan olmuşdur, artıq yəni, semiçkalar yığışıldı, dükkanlarda artıq hazırlanır, meydana gəldi. Yəni o dövrdən hardasa biraz bir neçə bundan qabaqdan danışıram ki, mən onu əli yüngüllüyü hesab eləyirəm. Yəni indi Sənəvər xanımın da əli yüngüldür. O pulu verir, onun artığı gəlir üstünə. Yəni, İndi bunlar inancılardır. Üzümə çıxdı filan kəs, günüm gətirdi, gətirmədi. Bu da hər halda inancı. Aydındır, aydındır. Təbii ki, biz danışırıq. Yəni, ümumiyyətlə, bu başımıza gələn hadisələr, ümumiyyətlə, sizin həyat təcrübəniz, başınıza gələn hadisələr, bu ola bilər ki, sizin üçün bir o qədər də maraqlıdır. Amma inandırım, tamaşaçılarımız üçün o qədər maraqlıdır, həqiqətən. Tamaşaça, vallahi, bu müzakirə olunacaq. Hələ bir neçə vizi işte, hələ bunun müzakirəsi gedəcək hələ insanların arasında. Reklamlardan sonra bilirsiniz, biz həftə içi 3 gün yoga dərsləri veririk. Məxsusi olaraq xanımlar saatının tamaşaçıları üçün, xanım tamaşaçılarımız üçün yoga dərsləri veririk və reklamlardan dərhal sonra artıq yoga mütəxəssisimiz studiyamızda olacaq. Gözünüz qulağınız bizdə olsun. Hal-hazırda isə reklamlar. Əziz xanımlar, yoga dəqiqələrində sizi xoş gördük. Bugünkü verilişimizdə biz sizə Salabhasana hərəkətini təqdim edəcəyik. Salabhasana çəyirtkə deməkdir. Bu hərəkəti biz düzgün edəndə görürük ki, bu çiyin üstə durmanın tam əksidir. Bu hərəkət boyun və kürək nahiyələrini elastik və çevik edir və bel və çanaq nahiyələrini möhkəmləndirir. Bu hərəkət həzm prosesində iştirak edən orqanlarının yüngülvari masaj edərək müalicəvi təsir göstərir. Biz bilirik ki, hərəkətin birinci biz başlanğıc ilkin mərhələlərini göstəririk. Ondan sonra biraz mükəmməl variasiyalarını sizə təqdim edirik. Yəni ki, siz bir müddət haradasa bir 2-3 ay isitmə hərəkətlərini və Surya Namaskar silsilə kompleksini edəndən sonra bu hərəkətdə İbtidai əvvəl hərəkətini müəyyən qədər bu hərəkətdə dayanmağı bacaranda ondan sonra siz onun mükəmməl variasiyasına keçirsiniz. İndi isə mən sizə bu hərəkəti təqdim edim. Əvvəl-əvvəl biz bu hərəkəti etmək üçün gərək bu cür hərəkət eləyək. Yəni ki, göbəyimizi yerdən qaldırmadan sadəcə belimizi qaldırırıq və ondan sonra ayaqlarımızı çalışırıq qaldıraq. Belə bir 3, 10 dəfə edəndən sonra və bu hərəkətdə 10 saniyədən 3 dəqiqəyə dayanmağı bacarandan sonra başqa hərəkətə keçirik. Bu həmən hərəkəti bu cür edirik. Nəfəsimizi alırıq və iki ayağımızı qaldırırıq. Bu cür dayanmağı bacarandan sonra artıq biraz hərəkətimizi dəyişirik. Bu cür edirik. Əllərimi göstərin, zəhmət olmasa. Nəfəsimizi alırıq. Nəfəsimizi alırıq. Dəfə nəfəsimizi alandan sonra 4-cü dəfə nəfəsimizi alıb ayaqlarımızın ikisini çalışırıq qaldıraq. Heç olmasa bir 30 sm.
Ondan sonra bu cür dincelirik. Biraz indi ise size bu hareketin biraz mükemmel variasyonunu göstereyim size. Yine de uzanırıq. Ellerimizi birleştiririk. Yadımıza salırıq ki, bu hərəkətdən sonra biz mütləq şavasına hərəkətini etməliyik. Yana bel üstə uzanırıq, əllərimiz bu cür, ayaqlarımız rahat. Yadınıza salım ki, mütləq bu hərəkəti istimə hərəkətlərdən sonra etmək lazımdır və birdən-birə burada gördüyünüz kimi təkrar etmək lazımdır. Bu bir balaca bizdən tələb eləyir ki, biz müntəzəm şəkildə bu indiyə qədər göstərdiyimiz hərəkətləri müntəzəm olaraq heç olmasa 3-6 ay edəsiniz. Sadəcə sizə mükəmməl variasiyasını göstərdik. 10 Ayda, hər dəfə bizi şoka salırsan da burada, bizi də, qonaqlarımızı da. Hər o bu hərəkətlərdə deyəndə mən burada dua eləyirəm. Deyirəm, ayıl özün kömək ol, ayıl özün kömək ol. Elə bilirəm ki, bu dəqiqə qız qırılacaq. Öldürürsən, hə, bizi burada öldürürük, təzdən dirilirik. Ay, qız belə şeylər eləmə, bəsdir. Öğrencəlidir. Ayda, səni axtaranlar harada tapsınlar? İnstagram səhifəmdə var. Ananda Yoga 108 adlanır. Telefon nömrəm var orada. Şəhərin 2-3 yerində dərs deyirəm. Yəni Instagramdan rahat şəkildə səni tapmaq olar. Ananda Yoga 108. Yazıb səni tapsınlar, oradan da əlaqə yaratmağa çalışsınlar. Bax belə həyatda belə şeylər var. Borcdan da bəzən adamı xilas edirsən, Bar xanım. Yəni doğrudan borclarımız yadımıza düşəndə hərdən bizə bir mənəvi rahatlıq ki lazım olur. İstəyirik ki yoqadır, idmandır, pilates, nə ad qoyursan qoy, əsas odur ki bədən hərəkətidir. Bu öz özlüyündə gözəllikdir, sağlamlıqdır. Stresdən uzaq bir yaşamdır. Elədir, razıyam. Yox, Elnar xanım, mən üzr istəyirəm. Sənubər xanım dedi ki, səhər tezdən işə gedəndə kiməsə 10 qəpik verir, yəni əli yüngüldür. Sənubər xanım, çox xahiş edirəm, verilişdən sonra bir 50 manat borca verərsin. Çox girişdir. Rami, ciddi-ciddi belə başlama, mən də gözləyirəm, görüm nə deyəcək. Xahiş edirəm, deyir Sənubər xanım. Yox, indi ona düşüb də, sizə düşməyəm. Mənə düşüb. Onu bari deyirəm, o nəzəri qutusu işlərdir. Ona düşübdür, sənə düşməyə bilər də. Baxın, görün mənim əlimdə nə var. Görün, bu necə bir gözəllikdir, ilahi. Adi bir lampadan, özə işləməyən lampadan, adi yapışqanla, adi zərlə, adi lentlərlə üzərinə də belə meyvələrin də qoydu. Görün, bax, bunu yolqadan asırsan, özünün əl işi olur da bu insanın. Necə gözəllik, həqiqətən. O dükanda satılanlar, o hazır gördüklərimiz də insanların əl işidir. Hər halda. İndi sadəcə bizim qarşımızda kimsə oturub eləyir, təbii ki, biz təəccüblənirik. Amma dükanda satılan hər şey insan əlindən çıxır. Baxın, adi bu küknar qozasıdır, həqiqətən təbiətin yaratdığı gözəllikdir. Onu biraz da duzla, yapışqanla, zərlə, biraz da günay bəzədi, oldu gözəllik. Və bunun adı belə bir gözəllikdir. Biraz fantaziya, biraz bacarıq və zövq gəlir olur belə. Bax, bu da belə bir gözəllikdir, həqiqətən. Baxırsan, elə bir şey deyil, balaca bir mahiyyəti adama elə gəlir ilk başda, amma həqiqətən təəssüratı böyükdür. İnsan ona baxanda ki, o zövqə alırıq, o uzun müddət o təəssürat bizi buraxmır. Günay, səni axtaranlar necə tapsınlar? Bizdə də İnstagram səhifəmiz var, həndimi Günay yazsınlar. Necə yazsınlar? Handmade Günay yazsınlar və sən tapılacaqsın İnstagramda. Əziz tamaşaçılarımız Günayı axtarmaq istəyənlər İnstagrama müraciət edə bilərlər. Ayıdan tapmaq istəyənlər. Samirə, səni tapmaq istəyənlər necə tapsınlar? Mən səni görmək istəsəm, ora gəlim. Sənin də İnstagramda.
Instagram'ım var. Ne güzel, ne güzel. Hamı da var dedi, sende de olsun. Hamı da var, mende de gerek yok. Instagram'da sen nece tapsın bu küllü cemaat? Mende stilist Samira. Samira stilist SS. Böyle bir adı var. Samira stilist SS. Benimdeki İrem Studio var. Nizami Kino Tiyatrı'nın arkasında. Orada da gelip sizi tapabilirler. Laf yaxşı. Samira borç vermeyle aran necədir? Borç mənə borc verməyə düşmür, çünki borc verdikcə dalı gedir. Demək ki, var belə bir düşmür. Borc verirəm, sonra görürəm o qızı. Sonra görürəm bu belə dalbada. Aydındır. Aydındır. Yaxşı deyil. Yaxşı baxmırsan o məsələyə. Amma borc deyəndə təkcə pul yada düşməsin. Mənim əzlərim. Mənəvi can borcu var. Bəli. Mənəvi yaxşılıq borcu var kiməsə. Həqiqətən özümüzü borclu hiss elədiyimiz valideynlərimiz var. Bu işdə o. Məsələn, bax elə əvvəldə dediyim o vicdan məsələsidir. Bu vicdan hər bir şeydə. Yəni ki, dediyiniz kimi anaya, valideynə borc, evlada borc, vətənə borc və yaxud edilən bir yaxşılığın qarşılığı bir borc. Həqiqətən. Mənim gəl əsas odur. Kiməsə özünüzü borclu hiss eləmişsinizmi? Ayyun xanım, bu günə kimi. Yəni, həyatda özünüzü borclu, nəyəsə görə borclu hiss elədiyiniz bir adam varmı? Dediyiniz elə, valideynlərimə. Borcluyam. Başqa heç kimi. Valideynlərinizə. Başqa heç kimsə borcluyuz. Övladadır. Borcundur ki, onu böyüdəsən. Yox, yadınıza salın, yadınıza salın. Bəlkə haradasa nəsə yox. Yox, valla, belə fikirləşirəm. Bir an magazinə borcum var, bayındı yadına düşdür. Yox, heç kimə borcum yoxdur, dəqiq deyirəm. 100%, yəni arxayın da deyirəm bunu televiziyadan. Dəqiq, heç kimə borcum yoxdur, şükür. Bir dənə mənəvi borc valideynlər o heç. Bir də düz deyirsiniz, doğrudan da övladlarımızı da böyütməyi də borcumuzdur. Onu da etsək inşallah, dəqiq sözdür o da. Maraqlı yanaşmadır. Bəs siz, Ramil, mənim özümə də maraqlı gəldi. Bəlkə kiməsə yaxşılıq borcunuz var, haradasa? Deməli, burada dönən kimi bir də orada borcum var. Bu borcdan otursam. Dönən kimi dedin, elə bildim dönərxanaya borcum var. Yox, əlbəttə ki, ən böyük borc mənim üçün həyatda, ən böyük borc mənim valideynlərimin qarşısındadır. Yəni, mən bilirəm ki, mən ömrümün axırına kimi də olsa onların borcundan çıxa bilməyəcəm. Nə etsəm də, fərqim. İkinci borcum da övladımın qarşısındadır. Yəni, mən onu, necə ki, valideynlərim məni böyüdüblər, mən də bacarmalıyam ki, heç olmasa onların mənə elədiyini bir 50%-dən mən öz övladımı eləyə bilim. Vətənim qarşısında borcum da onu vermişəm, yəni hərbi xidmətini eləmişəm. Bindən sonra da nə lazım gəlsə, elə bir həm eləyərsiniz canla başqa. Əlbə, böyümə əmuniyyətlə, böyümə, valla, həmişə hazıram. Allah bizə həmişə gözəl günlər qismət eləsin, təki sülh olsun, əmin amanlı olsun, amma hal-hazırda biz müharibə şəraitində yaşayırıq. Bu da var, hər zaman da hazırıq. Bu da bir reallıqdır, faktdır. Təbii ki, kişilərdən də, kişilərlə bərabər bizim Azərbaycan qadınlar. Onu duruq etdik. Mən öz adımdan deyirəm bunu. Bu da bizim, yəni, bu da bizim üçün borc olsun. Deyirək, o mənə borc olsun. Borc olsun. Bu da yaxşı söhbətdir. İnsanlara yaxşılıq borcu da var, bayaq dedin ki, belə adam dəqiq yadına sala bilmir ki, məsələn, hansısa insana haradasa təşəkkür borcum var, onu etməliyəm. Amma elə şeylər doğrudan çox olur. Konkret amma adam yadına sala bilmir. Pul borcu gələndə isə, məsələn, insan dəqiq bilir ki, mənim borcum var ya, yoxdur. O tərəfdən deyə bilir ki, yoxdur, mən özümdən deyirəm. Amma insanlara qarşı yaxşılıq borcumu var. Münasibətdə qüsur borcu deyək. Çox ciddi məsələyə toplandı ya. Çox ciddi məsələdir bu. Bəlkə də özü də bilmədən getdi. Yox, başa bildim. Bildirim, bildim dedim bunu mən. Yəni, düdübbədir. Yəni, kimisə haqqına girmək məsələsi var. Yəni, mala, mülkə aid olanın mütləq beynimizdədir, onu əzbər bilir. Bəli, mən onu deyirəm, amma. Amma kiməsə o mənəvi borc, yaxşılıq borc, hər bir borclarla danışır. Onları hərdən unudurum. İstəmədən, bilmədən xətrinə dəymişik, haqqına girmişik. Bax, mən onu deyirəm, bu da borcudur. O da borcudur. O deyirik, qalsın sənin qırmızı qulluğunda. Bəzən də vaxt zaman gələndə deyirik ki, ay, doğrudan mən bu adama filan şey, mənəvi borcum var buna. Bu mənə belə bir yaxşılıq yaxşılıqları yadında saxlayıram ki, bu adam mənə bu boyda yaxşılıq eləyib, mən onun nisbətdə 10 batını qaytarmalıyam, o mənim yadımda qalır. Mən bir şey prototipəyim ki, əgər mən kiməsə yaxşılıq eləyirəmsə, mən onu yadımda saxlayayım ki, mən ona yaxşılıq eləmişəm, o da mənə eləməlidir. Yox, o yox. Yəni ki, kiməsə əksinə təşəkkür borcum qalıb. Başqa onun elədiyinin müqabili qalıbsa, cavabı qalıbsa. Sənin öz elədiyin yox, Ramil. Sənə kimi elə
yaxşılığı eləyib, iyi adında saxlayıb ki, mən bu uğurluğuna yaxşılığı elədim. Onun mənə borcudur. Kim belə, onu belə söhbətdən ona görə deyirəm. Onun haqqında bir deyim də var da. Deyir, yaxşılığı elədinsə, onu deyir, o deyir, sağ əl verəni sol əl bilməməlidir. Onu yəni başa da vurmaq olmaz, onu yəni yada da salmaq olmaz. Elədinsə, at Allahın ətəyinə, Allah özü pay qabağına qoyandır. Nə gözəl söhbət idi bugün yeni il abu havasında, yeni il əhval-ruhiyyəsində. Çox abu hava idi. Pozitiv notlarla mən istəyəm artıq yekun verim və hər üçünüzə də sözüm. Buradan yəni, istifadə edə bilərsiniz, kameralar açıqdır, sizi çəkirlər. Kimin sizə nə borcu var deyin, deyin ki, ay filan kəs, gətir borcumu qaytar da. Bütün Azərbaycan əşidir onları. Televizyada görən kimi tez qaçacaqlar ki, ay, birdən nəsə bu nöqtəyə toxunarlar. Yəni, şey deyilməz, ax, ayıbdır. Ayıbdır, əlbəttə ki, ayıbdır. Yeni ildir, bu bir yeni il zarafat idi, Məhmədəm. Mən sizə çox təşəkkür edirəm. Gəldiniz, verişimizdə qonaq oldunuz. Günay xanım, sizə təşəkkür edirəm. Samirə xanım, sizə təşəkkür edirəm. Və əl işiniz göz qabağındadır, deyirəm də, bu qıza bugün göz dəyməsə yaxşıdır. Çox sağ olun. Birizini göstər, səni yaxşı-yaxşı görsünlər. Həqiqətən gözəldir. Necədir, ay göz? Samirə xanım, həqiqətən səliqəli. Sadə. Sadə, gözəl və xanımımızın üzünə yaraşan. Bugünlük bu qədər mənim əzlərim, mənim təşəkkürlərim var əslində. Saçıma görə, Belifam Estetik Mərkəzində usta könülə təşəkkür edirəm. Makyajıma görə, bax, həmən bu Samirəyə təşəkkür edirəm. Sağ olsun, çox sağ olsun. Geyimimə görə təşəkkür edirəm. Neftçilər metrosunun yaxınlığında yerləşən X-Lady-yə. Ayaqqablarıma görə təşəkkür edirəm. Elə həmən X-Lady-nin yaxınlığında yerləşən İzabel qadın ayaqqabları dükanına. Və studiyamızı belə gözəl, bərli, bəzəkli bəzədiyi üçün sonsuz təşəkkürlərimiz var. Ax, çiçəyimə sağ olsunlar, çox sağ olsunlar. Bugünlük bu qədər mənim əzlərim. Nə gözəl, fotoqrafımız da var imiş. Ona təşəkkür eləməliyik. Nədir xanımımızın adı? Onda ona gələn dəfə təşəkkür eləyərik. Foto sesiyadan söhbət gelir, çəkilişlər apardığı üçün. Step Photo Lady, düz dedim. Şirkətin adıdır da bu. Lady-yə dedim, oldu sənə vücudu. Təşəkkür. Vaxt getdi. Bir də. Hə, ya Allah. Və məxsus olaraq məhəmməzlərin bizim pavilyonumuzda, bizim deyirişimizin çəkilişləri zamanı fotosesiya etdikləri üçün Step Photo Lady şirkətinə öz dərin minnətdarlığımızı bildiririk. Dərin minnətdarlığımızı bildiririk. Bugünlük bu qədər mənim əzlərim. Sağ olun, salamat qalın.